Mən Hüseynim Namiq, Mikayılov. Demək, bizim başımıza gələnlərin, 9 nəfər zərər çəkmiş şəxslərin başına gələn haqqında danışacağam. Bundan əvvəl də mən ailəşdirmişəm, danışmışam bir neçə dəfə, görsətmişəm. Demək, 2019-cu ildə bizim köçmüş qohumumuz Tural Abdullayev Sücəddin oğlu, Dövlət Sərhəd Xidmətinin zabiti, Birasvar məntəqəsinin rəisi olmuş. Bizi dələduzuq yolu ilə aldadaraq, demək, əlimizdən 9 nəfərə dəymiş ziyan 1 milyon 200 min manata yaxın pulu əlimizdən almışdır. Bu barədə biz şikayətimizi bildirdik. Respublika Hərbi Prokuraturasına 2019-cu ilin fevral ayında. Fevral ayından sonra Tural Abdullayev barəsində cinayət işi açıldı. Cinayət işi açandan sonra bir 7-8 aydan artıq demək olar ki, cinayət işi getdi Hərbi Prokuraturada. Prokuraturada cinayət işi gedəndən sonra demək, Tural Abdullayev barəsində cinayət işi qaldırıb verilir hərbi məhkəməyə. Hərbi məhkəmədə də olduq demək, bir il yarıma kimi, bir il 6 ay məhkəmə davam oldu. Biz 9 nəfər zərər çəkmişlər məhkəmədə iştirak edirdik. Hakimimiz də Rafiq Abbasovun sədriliyi ilə. Demək, olduq biz orada Rafiq Abbasovun sədriliyi ilə. Rafiq Abbasov il yarımdır məhkəmə gedir. Heç bir söz demədən bizə məhkəmə uzandırılır. Biz ona narazımızı bildirdik ki, bu qədər məhkəmə il yarımdır biz gəlib gedirik, nəyə görə belə uzanılır. Deyir, bizim çalışdığımız budur ki, sizə dəymiş zərəri, ziyanları qaytarması üçün bizim çalışdığımız budur. Axırda elə oldu ki, biz bütün Respublikada demək olar ki, hər yeri Ədliyyə Nazirinə, Baş Prokurorluğa, Cənab Prezidentimizin, demək, Prezident Administrasiyasına, Vice Prezidentin Mehriban xanıma, şikayət ərizələri yazırdıq və cavablar alırdıq. Onlar da yönəldirdilər hamısını hərbi məhkəməyə. Hərbi məhkəmə bizə deyirdi, siz narahat olmayın, sizin cavablarınız gəlibdir. Bizim çalışdığımız budur ki, Tural Abdullayev sizə dəymiş zərərləri ödənilsin. Axırda, demək, necə oldu? İl yarım məhkəmə gedəndən sonra 2020-ci ilin noyabrın 5-də hərbi prokurorun təyin olunan konsulyetinə də Emin Musayev iştirak ilə prokuror demək 12 il cəza istədi Tural Abdullayevə və hakim Rafiq Abbasov aydın məsələdir ki, bir-iki məhkəmədən sonra bunun işini oxumalıdır, hökm kəsilməlidir, hökm oxumalıdır. 21 gün uzatdı. 21 gün uzadandan sonra yenidən demək Rafiq Abbasovun sədriliyi ilə təzədən gəldi 26 noyabrda Emin Musayev yenidən buna oxudu 7 il cəza istədi. Bu görünməmiş bir şeydir ki, cəzanı bir dəfə istəyərlər. Yəni mən belə şey düzdür, məhkəmələrdə olmamış, ilk dəfə bizim başımıza gəlibdir bu. Amma düşdü, soruşdum bəlkə başqa hüquq orqanlarından, başqa bir vəkillərdən maraqlandım, soruşdum. Deyirlər ki, bu ola bilməz. Oxunubsa əgər ona təklif olunubsa 12 il cəza, aydın məsələdir ki, 1-2 gündən sonra Rafiq Abbasov onun cəzasını verməli idi. Vermədi, uzatdılar 21 günü. 21 gün uzadandan sonra yenidən gəldilər, 7 il iş verdilər, oxudular. Rafiq Abbasov Tural Abdullayevə götürdü, 6 il iş verdi. Mən başa düşmürəm, necə ola bilər ki, 1 milyon 200 min dəymiş zərəri sən götürüb 6 il iş verdi, iş kəsəsiniz burada. Ondan əlavə də demək istəyərəm ki, burada 9 nəfərə zərər dəyibdi. Burada 1 milyon 200 min manat puldur, dəyərində puldur. Bunun yaxın qohumlarının adını çəkirdi. Tural Abdullayev əvvəl məhkum olmamışdan əvvəl mən dəfələrlə görüşdüm, pulumu tələb edirdim. Hansı şirkət adı ilə bizdən almışdı pulları, aldadıb dələduz yolu ilə ələ keçirmişdi. Öz vəzifəsindən istifadə edərək. Mən ondan dəfələrlə pulumu istəyəndə mənə deyirdi ki, belə də ki, mən gözləməlisəm, pul Dəmirbankdadır, yalanlar vədlər verirdi. Atası Abdullayev Sücəddin də, həmçinin özü də. Atası Abdullayev Sücəddin Sərhəd qoşunlarının keçmiş komandanın mavini işləmişdi. Bunların qohum əqrəbələri hər yerdə vardı, hər yerdə yüksək vəzifələrdədir. Tanışlığına, qohumluğuna bu işlərini bunlarımızın həyata keçirdi. Biz haradasa deyim ki, 2018-dən bura yazılan məktublar, şikayət ərizələri, 500-dən artıq məktublar yazmışıq. Ancaq bizə cavab nə gəlir? Yazırım baş prokurora, baş prokuror yazır ki, yönəltmişik biz sizi hərbi məhkəməyə, apellyasiya məhkəməsinə nəticəsi barədə cavab deyiləcək. Axırda elə oldu ki, 26-sı demək noyabrda Turala 6 il iş kəsdilər. 6 il kəsəndən sonra biz götürdük şikayət cəzəni verdik apellyasiya məhkəməsinə. Apellyasiya məhkəməsinin şikayətimizi verəndən sonra, bildirəndən sonra narazılığımızı. Demək, orada da elə oldu ki, Qədim Babayev, hakimimiz Qədim Babayev söz verdi ki, yəni olacaq, ədalətli baxılacaq. Bizə məktublar gəlib, göstərişlər gəlibdir. Prezident administrasiyasından, birinci xanım Mehriban xanımdan göstərişlər gəlib bizə. Biz işə ədalətli baxacaq. Ədalətli baxmaqları bu oldu ki, bunların qohum əqrəbələri imkan vermədi. Zənglərlə, tapşırıqlarla.
işi saxladılar apellyasiya məhkəməsi 6 ildə. 6 ildə saxladılar. Demək onu bildirmək istəyirəm ki, Tural Abdullayevin bacısının həyat yoldaşı İsmail Daşdəmirov, həmin bu istintaq gedən müddətdə bu hərbi prokurorda istintaq gedən müddətdə İsmail Daşdəmirov Turalın bacısı Ceyranın həyat yoldaşı. Burada mühafizənin rəisi idi. Xanlar Vəliyevin, Respublika Baş Prokurorunun Xanlar Vəliyev, General Polkovnik Xanlar Vəliyevin baldızının oğludur İsmail Daşdəmirov. Turalın da bacısının demək həyat yoldaşıdır. Mühafizənin rəisi idi burada. İndi bunu bu yaxınlarda çıxartdılar, göndərdilər təzdən. Xanlar Vəliyev onu göndərdi. Getdi Nərmanov rayonunun komissar mavini. Nərmanov rayonu hərbi komissarının mavini getdi. Yaxşı, mən başa düşmürəm. Hər şeyi qoyduq kənara deyək. Bu qədər bizim zabitlərimiz, qiymətli zabitlərimiz var. Uçiliş oxuyan zabitlərimiz var. Rayonlarda 10 il, 15 il qalıb xidmət edənlərimiz var. Nə oldu? Bunlardan bir layiq olan olmadı. Siz də şimdi qutarmış adam İsmail Daşdəmirov, Xanlar Vəliyevin baldızı oğlu olduğu üçün göndərdiniz siz Nərmanov rayonuna hərbi komissara mavin vəzifəsinə. Plus o birisi baldızı oğlu da var. Biri Kamil Əkbərov, səhv etmirəmsə, olmalıdı polkon leytenant. O da baldızı oğlu hərbi prokuraturada, hərbi prokuraturada çıxırdı prokuror kimi iştirak edirdi məhkəmələrdə. Onu da göndərdilər korrupsiyaya həmin o polkovnik Kamil Əkbərov. Aydın məsələdir, göndərsin. Amma ki, bizə dəymiş ziyanlar ödənməli idi bunlar. İstintaq gedən müddətdə bizə söz verdi. Mən dəfələrlə demək şikayət ərizəsi yazırdım prezident administrasiyasına. Xanlar Vəliyev köməkçisi polkovnik hansısa bir yoldaş məni bir gün çağırdı günlərin bir günü hələ istintaq gedən dövrdə. Məni çağırdı, mənə deyir ki, sən şikayət ərizəsi yazmacına bizim rəisdə Xanlar Vəliyevdən iş obyektiv gedəcək, ədalətli baxılacaq. Dedim bəli, onda mənə gözümsün. Əgər baxılacaqsa ədalətli, iş ədalətli olacaqsa, mənim heç bir sözüm yoxdur onda. Mən tabi olaram. Məhkəmə gedişatı dövründə müharibəyə baş qarışdı cənab prezidentimizin. Cənab prezidentimizin başı qarışandan sonra bunlar götürdü hamısını istifadə etdilər. Bunlar istifadə etdilər, yəni ki, qohumluq əlaqəsi, hansı ki, bu demək Xanlar Vəliyevin baldızın oğlu İsmail Daşdəmirovun qayını deyə qayını, Tural Abdullayev, Desixanın zabiti. Götürdülər buna köməkliyə etdilər. Kassasiya şikayəti vermişsən ki, Ali Məhkəməyə? Bəli, vermişəm, bəli, kassasiya şikayəti vermişəm, Ali Məhkəməyə də vermişəm. Əlavə şikayətlər eləmişsiniz? Bəli, eləmişəm, əlavə şikayətlər eləmişəm, baş prokurora şikayət eləmişəm, ailə məhkəməyə şikayət eləmişəm. Ancaq onlardan cavab gəlir bizdə nə hamısı? Hamısı kağız üzərində gəlir. Kağız üzərində gəlir ki, bu işə baxılacaq, gedəcək. Hansı biz 2018-dən bura şikayət yazırıq. Yazmadığımız orqanlar qalmayıb, yazmadığımız necə deyirlər? Bütün hamısına baş prokurora, Ədliyyə Nazirinə yazırıq. Ədliyyə Nazirinin hüquqşünasına məktub gəlir ki, işə baxılacaq. Nə vaxt baxılacaq? Hərbi məhkəmə olubdur, iş kəsilibdir. Apellyasiya məhkəməsi olubdur, apellyasiya məhkəməsi iş qurtarıbdır. İndi iş axırıncı instansiyadır, ali məhkəmədədir. Amma ki, necə deyirlər, baxılmır. Hamısı qohumları, əqrəbləri, zənglər, oradan, buradan, tapşırıqlarla hamısı biz 9 nəfər nəyinə məliyik, hara yığışıb getməliyik. Belə çıxır ki, biz 9 nəfər zərər çəkmişlər. Gedib Nərmanov hərbi komissarın qarşısında İsmail Daşdəmirovun evinin qabağını kəsməliyik. Çünki hamısı onun vasitəliyini olub da bunlar hamısı qohumçuluq əlaqəsində görə. Ki Xanlar Vəliyevin baldızı oğlu olduğu üçün. Biz nəyinə məliyik, buradan müraciət edirəm mən. Necə deyirlər, cənab prezidentimizə, cənab vitse prezident, birinci vitse prezident Mehriban xanıma bizə bir köməkli eləsin də. Biz yazmışıq ki, ailə məhkəmədədir bizim işlərimiz, axırıncıdır ki, bu işə bir ədalətli baxılsın. Xahişimiz budur bizim.